Bismillahirrahmanirrahim. Ali bin Ebu Talib radiyallahu anh bir gün Allah'a hemd ve sana ile Resulullah'a sallallahu aleyhi ve selleme salavattan sonra halka böyle seslenir. Dünya küreğini çevirip vida etmek üzere. Ahiret ise karşı taraftan bize doğru yönelip nezar salır. Bugün hazırlık günüdür. Sabah ise müsabiqa var. Dikkat edin, sizler ardınca əcəlin geldiği arzu ve emeller alemindesiniz. Bu əcəl gelmezden evvel arzu ve emellerini nizam intizama salmayan peşman olar. Yaxşı eşidin, sıxıntılı ve korkulu zamanlarınızda Allah'ı unutmayıp ona ibadet ettiğiniz kimi bolluq ve firavanlık içerisinde olduğunuz zamanlarda da ona ibadet edin. Mən cennet kimi talibleri yuxuda olan bir yer görmedim. Cehennem kimi de ondan qasanların mürgülediği bir yer görmedim. Dikkat edin, haqdan faydalanmayan batildən zərər görər. Doğru yoldan nəsibini almayan da azğınlığa düşməyə məhkumdur. Yaxşı eşidin, sizə bu dünyadan köçəcəyiniz bildirilmişdir. Lazımlı boxçanızı hazırlayın. Ey insanlar, dünya həm yaxşıların, həm də pislərin yemək yediyi açıq bir süfrədir. Ahirət isə hər şeyə müqtədir bir hökmdarın, hökmlərinin keçərli olduğu, mütləq gediləcək olan görüş yeridir. Ey insanlar, Allahın bu sözünə qulaq verin. Şeytan sizi yoxsulluqla qorxudar və sizə pis işləri, xəsisliyi əmr edir. Allah isə sizə öz dərgahından bağışlanmaq və bərəkət vədəsi verir. Allah rəhməti ilə genişdir, hər şeyi biləndir. Ey insanlar, həyatda ikən yaxşılıq edin ki, öldüyünüzdə arxanızdan pis danışılmasın. Nöqsan sifətlərdən münəzzəh olan uca Allah cənnətini ona itaat edənlərə, cəhənnəmini də ona qarşı gələnlərə vəd etmişdir. O, elə bir cəhənnəmdir ki, uğultusu əsla sakitləşməz. Oraya düşən kafirlər qurtula bilməz. Açdığı zərərlər təmir edilməz. Cəhənnəmin ateşi şiddətli, dibi dərin, suyu irindir. Mənim sizlər adına endişə etdiyim təhlükələrin ən yamanı nəfslərinizin ardınca getməyiniz və heç vaxt ölməyəcəkmişsiniz kimi dünyaya bağlanmağınızdır.